Bir de o palıq da var, ha? Ha, o ortası, o ağ palıq da var, ortası özəyidir. O çəkmiş. Səksət də bir belə o kimin evi satan palıq. Bunu hardan kəsib gətirdin? Keşə var. Bizdə də vaxtilə deyirəm. Yox, bu dəqiqə məsəl ağaclar alınmadı, kəsilmədi. Alınmadı. Yani buradan meşeden kesip almışsınız. Sabah da bırak. Meşemiz kuşu kutu. Yarın var. Böyle var. Meşeler itti. Yani bak bile bu aşın kaldığında bak. Şimdi yok. Bizim uşak. Sağ da o. Sağ gazımızı da çektiğini koydum. Sen de mi söylesin? He. O turbayı yapar yerine koy. Yok, ben koy çay şuşa. Tutup da koy çay. Biz de sigaret alalım uzak. Başlasak.